Hörmətli izləyicilərimiz, salam. Sizə Maşrağada notariusun arxasında 17 nömrəli notariusun arxasında yola yaxın, bütün şəhər içi marşruta yaxın, asfaltdan maksimum 200 metr məsafədə 4 sotda belə bir gözəl evimiz satışdadır. Evimiz monolit betondan inşa olunub, kəməri, bütün keyfiyyətli tikili evdir. Gördüyünüz kimi həyətində belə bir gözəl tamir döşənilib. Bütün həyətinə gözəl tarsovkası vurulub. Böyük darvazası bir neçə maşın daxil olur. Evimiz isə altı qaraj, hörmətli izləyicilərimiz. Burada belə bir gözəl bisetkası var. Geniş, gözəl, böyük bisetka. Qarajı da hündür, qarajda yəni böyük hündür maşınlar da yəni daxil olur. Keçid edək. Bax görürsüz evimizin yan tərəfi necə genişdir, ara saxlanılıb. Yəni arxasına da rahatlıqla o iznə də giriş çıxış rahat mümkündür. Bu evimiz iki mərtəbəli, birinci mərtəbəsi təmirsizdir, ikinci mərtəbəsi isə tam təmirlidir. Bax gördüyünüz kimi birinci mərtəbəsində də pəncərələr qoyulub. Buradan keçid edib sizə birinci mərtəbəni göstərim. Bax gördüyünüz kimi bax hündürdür. Yəni buranı təmir eləyib birinci mərtəbəsini də ev eləmək mümkündür. Dediyim kimi, ha, bura qarajdır. Gördüyünüz kimi monolit beton. Evimiz keyfiyyətli inşa olunub, hündürlüyünü yəni görürsüz. Bura birinci mərtəbəsi. İndi inşallah evin ikinci mərtəbəsini sizlərə göstərəcəm, hörmətli izləyicilərimiz. Bax qarajın hündürlüyünü görürsüz. Burada quş yuva da qurub özünə. Keçid edək evin ikinci mərtəbəsinə. Evimiz çox gözəl, çox geniş, çox keyfiyyətli tikili evdir, hörmətli izləyicilər. Buradan daxil olduq. Keçid edək evimizin ikinci mərtəbəsinə. Bax burada belə bir gözəl eyvanı da var. Bütün kommunalları bu evin daimidir, hörmətli izləyicilərimiz. Buradan keçid edəndə belə bir gözəl koridor sistemidir. Sağ tərəfdə qonaq otağıdır. Bax geniş, böyük, gözəl şəbəkə stilli pəncərə qonaq otağı. Burada sol tərəfdə yerləşir belə bir mətbəx. Buradan mətbəxdən də giriş var. Gördüyünüz kimi qapısı. Burada isə 3 yataq otağıdır. Burada birinci yataq otağı. Burada ikinci yataq otağı. Yəni gördüyünüz kimi yataq otaqları çox geniş, böyükdür. Burada isə üçüncü yataq otağı, hörmətli izləyicilər. Burada sanitar qovşaq. Gördüyünüz kimi asma tavan. Yəni sanitar qovşaqda aksesuarlar qoyulacaq. Sənəd kupça çıxarış. Qiymət 170.500 manata deyilir. Start qiymət. İndi oradan inşallah real alıcıya, hörmətli izləyicilərimiz, endirim olacaq. Evimiz də keyfiyyətli tikilib. Çox gözəl tikilib. Tikilsinə söz ola bilməz. Əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Keçid edib baxa bilərsiniz.